Herkese salam. Bugün hamımızı narahat edən bir problemlə bağlı Ali Məhkəmə qərarları arasında apardığımız araşdırmadan danışmaq istəyirəm. Məsələ nədən ibarətdir? Bir çox şirkətlər var, hüquqi şəxslər, hansı ki, məhkəmə qərarı ilə işi uduzub, məhkəmə qərarı artıq qüvvəyə minib və iş icra mərhələsindədir. Amma həmin şirkət məhkəmə qərarını qərəzli şəkildə icra etmir. Hamımız bilirik ki, həmin şirkətin əmlakı da var, müəyyən dövriyyəsi də var, gəlirləri də var və s. və ilaxır. Lakin şirkət rəhbəri həmin dövriyyəni, əldə olunan vəsaitləri borcların ödənilməsinə deyil, ya öz şəxsi məqsədləri üçün istifadə edir, ya da hər hansı formada məhkəmə qərarının icrasından yayınmaq üçün müxtəlif yollar fikirləşir. Bununla bağlı biz Ali Məhkəmə qərarlarını araşdırdıq və əlimizdə 7 uğurlu nəticələnmiş məhkəmə işi var ki, şirkət rəhbərlərinə məhkəmə qərarını icra etməməyə görə deməli, cinayət işi başlanıb və onlara ittiham hökmü çıxarılaraq onlar barəsində deməli, onlara cəza təyin olunub. Burada müxtəlif cəzalar var. Bizim burada bir çox hüquqşünaslar kimi məqsədimiz ondan ibarət ki, həmin deməli, məhkəmə qərarlarının icrasından yayınan şirkət rəhbərlərindən bağlı cinayət hüquqi tədbirlər görülsün. Bunu da bax, bizim bu apardığımız araşdırma nəticəsində müəyyən etdik ki, bu mümkündür və artıq bizim icraatımızda olan bir neçə işlə bağlı rəsmi qaydada müraciətlərimizi göndərmişik. Əgər sizin də belə hüquqi problemləriniz varsa, çıxarılmış məhkəmə qərarları hansısa hüquqi şəxslər tərəfindən, MMC-lər tərəfindən icra olunmursa, o halda bu yanaşmadan, Ali Məhkəmənin bu 7 qərarında olan yanaşmadan siz də istifadə edə bilərsiniz, faydalana bilərsiniz.